Deməli bu gün çox sağ olsun qardaşımız şəhidlərin şəklini getməyə dəstək oldu. Qaz eləmin, Allah canını sağ eləsin. Qan ilə tarix yazan şəhidlərimizin şəkillərini. Şəhidlər adına olan məcid davranacaq. Xal ol, Allah sənin canını sağ eləsin. Dəstək olduğuna görə var olasın. Allah köməyin olsun. Hal-hazırda şəhidlərimizin adına olan məciddə şəhidlərimizin şəkilləri vurulacaq. Birinci və ikinci Qarabağ müharibəsinin şəhidlərinin şəkilləri. Həşimin Allah canı sağ eləsin, öz əllərindən şəkilləri çıxardı və dikib də. Bizim şəkilləri də dəstək olan Üsal qardaşımızdır, Mebel Salona. Üsal qardaşımıza da təşəkkür edirik. Bütün xərcin öz boynuna götürdü, 170 manat əmələ gəldi, sağ olsun. Qəpinə kimi Üsal qardaşımız dəstək oldu. Şəkil də bura gətirməyə qardaşımız öz qazelindən gətdi, Allah canı sağ eləsin. Samit qardaşımız sağ olsun bu günləri öz qazeliyindən şəhidlərimizin şəklini bizə dəstək oldu, bura gətdik. Pulsuz, pənahsız var olsun. Həşim Allah əlləri var eləsin hər şəhid ailələrinə, yəni hər zaman olduğu kimi bu gündə xidmətdəsən, xidmətin davam edir. Bugünkü gündə də şəhidlərimizin şəklində yenə də dəstək oldun, var olasan. Bu şəhidlər adına olan məcidə çox sağ olun. Var olasan, qardaş, sənin zəhmətin böyükdür. Yo, yaxşı olar, qardaş. Yaxşı olar, qardaş, sən var olasan. Sənin əziyyəti, zəhməti Allah bilsin. Boş şeydir mənim bəndələr. Allah cəm şəhidlərimizi rəhmət eləsin. Allah canların sağ eləsin. Küçənin uşaqları da sağ olsun. Şəkili vurmağa dəstəkdilər. İnşallah. Şəhidlərimiz Allah rəhmət eləsin. Şəhidlərimizin şəkilləri vurulur. Dediyim kimi, Biləsuvarlarının işğalı qurbanı küçəsində şəhidlər adına olan məsciddə şəhidlərin şəkilləri vurulur. Birinci və ikinci Qarabağ müharibəsinin şəhidlərin şəkilləri. Allah şəhidlərimizi rəhmət eləsin. Hal-hazırda şəhidlərin şəkili şəhidlər adına olan məsciddə vurulur. Əlbəttə şəhidlərimizin şəkili hər bir yerdə olmalıdır, vurulmalıdır. Çünki şəhidlər başımızın tacıdır. Balacalar ən azından yoldan keçəndə, məktəblər keçəndə biləcək ki, 30 il işğal altında olan torpağı bu cür igidlərimiz azad edib. Alar şəhidi Kərbəlayı Əkbər Hüseynli Azəroğlu. Azər daimiz özü şəhidimizin atasıdır. Şəkili özü çıxartdırıb, göndərib şəhidlərimizin adına olan məcidə vurulsun. Kim şəhidlər, hansı rayon olsun, fərqi yoxdur. Şəhidlər adına olan məcidə şəhidlərin şəklini vurdurmaq istəsə, problem yoxdur. Çıxartdırıb göndərsin ya da biz özümüzə çıxartdırıb vura bilərik. Allah şəhidlərimizə rəhmət eləsin. Həmişə kimi hal-hazırda Həşim qardaşımız şəhidlərimizin şəkili. Şəhidlər adına olan məsciddə bərpa edir, vurur. Öz əllərindən o şəhidlərin şəklini, birinci və ikinci Qarabağ müharibəsinin şəhidlərin şəklini çıxardır. Allah canı sağ eləsin, Allah ona var eləsin. Hara baxsın, Həşimin əl işləri var. Hara baxsın, biləs var hansı bölgəsinə baxsın. Həşim qardaşımızın əl işləri. Ona görə də Allah canı sağ eləsin. Həşim, Allah səni var eləsin, qardaş. Allah səni nəinki biləsi vardan, Azərbaycandan əsək eləmişsin. Harada şəhid işləri var, sən orada sən var olasan. Allah xoşları olsun, Allah rəhmət eləsin. Allah valideynlərinə səbir versin. Allah köməyin olsun, qardaşım, var olasan. Allah səninlə hər zaman canı uşaq eləsin, balaları uşaqlasın. Sən o elə Ramingilin obyektində də, o şəhidlərin şəklində də sənin əlin zəhmətləri var. Onlara bir qiymət oxudurlar. Bilirəm qardaş, elə bu boyda şəkil valla 3 sumatdan yuxarı edirdi. Qardaşımız 170 dedi, 160 aldı. Bunu da dəstək oldu pılına. 3 sal var, mebel sahibkar, mebel fabrikin. Allah onu da canı sağ eləsin. 10 maddə də biz simenti alacaq, burası istəyəşqə verəcək. Allah cəm şəhidlərimizi rəhmət eləsin.